Zəfər yarmarkasının gizli qəhrəmanları, könüllülər. Onlar bu yarmarkada bir o qədər də üzdə olmasalar da mühüm bir vəzifə icra edirlər. Bura üst tutanlara yol göstərirlər. Bizim işimiz gələn burada vətəndaşları yönləndirmək, onların suallarını cavablandırmaq, texnikalar hansı tərəfdədir, onları ora yönləndiririk. İşlər hal-hazırda çox əla şəkildə gedir. Böyük bir maraq var həmin Zəfər yarmarkasına. Heç bir çətinliyi yoxdur. Yəni qürur verir burada işləməyə insana, o Zəfər bayramında iştirak eləmək. Yəni o qürur hissi ilə heç bir çətinlik inanın ki yoxdur. Yarmarkaya gələnlər arasında balaca dostlarımız üstünlük təşkil edirdi. Ən çox burada nə diqqətinizi çəkdi? Ən çox insanların daha çox marağına səbəb olması. Yəni, insanların maraqla gəlib izləməsi, soruşması, suallar verməsi, müsahibələr verməyə can atması, bu kimi məsələlər. Çəkiliş vaxtı biz də başqa bir obyektivə tuş gəldik. Qarşısına qoyulan tapşırığı yerinə yetirmək üçün yarmarkaya üst tutan tələbə də çəkiliş aparırdı. Biz əslində universitetdən tapşırdılar ki, sadəcə istədiyiniz bir mövzu seçərək insanların təəssüratlarını öyrənin onlardan. Və mən də bu qərara gəldim ki, elə Zəfər yarmarkası insanlardan reportaj götürmək üçün ən gözəl yerlərdən biridir. Necə gedir çəkilişiniz? Çəkilişim elə ki, yaxşı gedir. Çox sağ olun, siz də kömək elədiniz mənim çəkilişimə. Əminəm ki, bu çəkiliş vasitəsilə universitetdə fərqlənəcəm yəni. Biz də əminik ki, tələbə nəzrin fərqlənə biləcək. Ən azı bizim şanlı zəfərimizə həsr olan bu yarmarkaya gələnlərdən təəssüratlarını öyrənməsi öz sözünü deyəcək. Xanlar Mehdiyə Rüfət Əliyev, İTV Xəbər.